Salam uşaqlar, hər vaxtınız xeyir olsun. Bugün biz üçbucaqlar mövzusunun geridə qalan hissəsindən danışacağıq. Biz keçən dərsdə danışdıq üçbucağın daxili və xarici bucaqlarından. Ondan sonra danışdıq üçbucaq bərabərçiliyindən, üçbucaqları tərəfə bucaq münasibətlərindən danışdıq. Sonra tənbülən, median, hündürlükdən danışdıq. Bir də orta xətdən danışdıq. İndi danışacaq üçbucağın növlərindən. Üçbucağın hansı növləri var? Bərabər yanlış bucaq var, bərabər tərəfi üç bucaq var, bir də düz bucaq, üç bucaq. Biz bunlardan danışmalıyıq. Birinci danışırıq bərabər yanlış bucaqdan. Bərabər yanlı üç bucaq. Tərifi belədir ki, yalnız iki tərəfi bərabər olan üç bucağa bərabər yanlış bucaq deyilir. Burada bərabər tərəflərə uşaqlar deyirlər yan tərəflər. Adlandıraq, bu ABC üç bucağıdır. A, B-nin burada yazılır adətən. B, olsun C. Burada bərabər tərəflərə deyirlər yan tərəf. Yan tərəf, bu da yan tərəfdir. Və üçüncü tərəfə deyirlər oturacaq. AC tərəfindən deyəcəyinə oturacaq. Oturacaq. Burada yan tərəflərin kəsişdi nöqtəyə deyirlər təpə bucağı. B bucağı nədir? Təpə bucağı adlanır. Təpə bucağı. A və C bucaqlarını isə deyirlər oturacaq bitişik bucaqlar. A və C-yə deyirlər nə? Oturacağa bitişik bucaqlar. Oturacağa bitişik bucaqlar. Bu bərabər yanlış bucağı şey olabilir. Belə də çəkə bilərlər. Belə də ola bilər. Həmişə belə dikini olmur yəni. Bax, belə də ola bilər. A, B, C. Burada AB tərəfi ilə AC tərəf bir-birinə bərabərdirsə, bu səfər BC-yə biz deyəcək yan tərəf. Aydın, oturacaq, üzr istəyirəm. Bura deyəcək nə? Oturacaq. Bu şəkildə. Bərabər yanlış bucağın iki dənə xassəsi var. Birinci xassəsi odur ki, bərabər yanlış bucağın oturacağı iki bucaqla bərabər. Yəni A bucağı ilə C bucağı həmişə bir-birinə bərabər olur. Alfa, alfa. Burada da oturacaq buradırsa bu B bucağı ilə C bucağı bir-birinə bərabərdir. İkinci xassə odur ki, bərabər yanlış bucağın təpə bucağından oturacağı endirilmiş hündürlük həm mediandır, həm də tənbülən. B bucağının oturacağı bir hündürlüyü endirsək, bu olsun B kat tutaşı. Bu B kat hündürlüyü özünü eyni zamanda median kimi aparacaq, yəni çəkili tərəfi yarı böləcək, həm də tənbülən çıxdı bucağını inəcək, yarı böləcək. Belə. Beta, beta. Burada da elə, A təpə bucağını bura hündürlüyü endirsək, bu hündürlük həm median olacaq, həm də tənbülən çıxdı bucağı yarı böləcək. Məsələn, qamma, qamma yazaq. Aydın olun uşaqlar. Deməli, bərabər yanlış bucaqda iki tane xassə var. Biri oturacaq bütün bucaqla bərabərdir. Biri təpə bucaqdan oturacaq indirir hündürlük, həm median, həm tənbülən. İndi isə danışaq biz bərabər tərəfi üç bucaqlardır. Deməli, danışırıq bərabər tərəfi üç bucaqlardan. Üç bucaqlar. Qısa yazalım. Bərabər tərəfi üç bucaq nəyidir? Bütün tərəfləri bərabər olan üç bucağa deyilər bərabər tərəfi üç bucaq. Yəni, bərabər tərəfi üç bucağın bütün tərəfləri bərabərdir. Hər bir daxil bucağına bərabərdir. Onlar bir-birinin bərabərdir. Bərabər tərəfi üç bucağının hər bir daxil bucağının dərəcə ölçüsü 360 dərəcə bərabərdir. Yəni, ümumi dərəcə ölçüsü 180 dərəcə isə 3-ə böləndə 60 dərəcə düşəcək. Bəli. Bərabər tərəfi üç bucağın həm tərəfləri, həm də bucaqları bərabər olduğu üçün ondan düzgün üç bucaq deyirlər. Hardasa düzgün üç bucaq görsəniz, bilin ki, söhbət bərabər tərəfi üç bucaqdan nəyə gedir. Bərabər tərəfi üç bucaq çəkirik. A, B, C. Bütün tərəfə bərabərdir. Bir xət, bir xət, bir xət. Yəni, bir tərəfi A-ya bərabərdirsə, hamısı A-ya bərabər olacaq. Və dedik ki, hər bir bucağın istər əzədir? 60 dərəcə. Hər bir daxil bucağı 60 dərəcə. Yaxşı, onda uşaqlar. Hər bir daxil bucağı 60 dərəcəyə bərabərdirsə, bəs hər bir xarici bucağın istər əzə olacaq? Bəli. 120 dərəcə. Deməli, desələr ki, hansı üç bucağın hər bir xarici bucağı 120 dərəcədir? Və
Birinci söhbət bərabər təbiş buzağına gelir. Bərabər təbiş buzağının xassələri var. Bərabər təbiş buzağının ilk xassəsi budur ki, hər bir buzağı 60 dərəcə bərabər. İkinci xassəsi odur ki, bərabər təbiş buzağın istənilən ha təpə nöqtəsindən çıxan hündürlük həm median, həm təmbələndir. Bərabər yanlış buzaqda bir dənə təpə buzaqdan oturacağı endirilmiş hündürlük həm median, həm təmbələndirsə, bərabər təbiş buzaqda isə bu fərqlidir. Təpə buzaqdan oturacağı endirilmiş hündürlük həm median, istənilən təpə buzaqdır. Bərabər təbiş buzağın istənilən təpə nöqtəsindən çıxan hündürlük həm median, həm təmbələndir. Bərabər təbiş buzaq çəkək. Aha. A, B, C. Dedik ki, bütün tərəflər bərabərdir. A, bu da A-ya bərabərdir. Bu da A-ya bərabərdir. Və hər bir təpə buzaqdan oturacaq hündürlüyü endiririk. Bu, B, B, B hündürlüyü. Bu, eyni zamanda özü meydan kimi aparacaq? Həm də təmbələn. Hər bir buzaq 60 dərəcə isə, təmbələn onu 30-30 neyəcək, böləcək. Yəni, bura olacaq 30 dərəcə, bura da olacaq 30 dərəcə. Oldu. Sonra, A1 hündürünü çəksək, bu da həm median olacaq, həm də təmbələn olacaq. Çıxdı bucağı, yarı böləcək. 30 dərəcə, 30 dərəcə. Sonra, burada da bir hündürü çəksək, bu şəkildən. C, C1. Həm median olacaq, həm də təmbələn. Çıxdı bucağı, yarı böləcək. 30 dərəcə, 30 dərəcə. Şuna bu kəsişmə nöqtənin bir O hərfini şərləsək, O. Bu O nöqtəsi, bu bərabər təbii üç buzağın həm xaricinə, həm daxilə çəkmə çevirən mərkəz olur. Oldu, yadınızı qalsın. Bərabər təbii üç buzağın həm daxilinə, həm də xaricinə çevir çəksək, o çevirələrin mərkəzləri üstə düşür, həmin mərkəzlər yerləşəcək və burada. Bu hündürlüklərin, medianların, təmbələnlərin kəsişmə nöqtəsində. Aydındır. Məsələn, bu xaricdən üç buzaq çəkiliriksə, çevir çəkiliriksə, üç buzaq xaricdən. O çevirən halqası, yəni çevirən əyrisi, bu üç buzağın hər bir təpə nöqtəsini keçməlidir. Bax, belə olacaq. Bu formada. Çevirən mərkəzi buradadırsa, demək, O-dan B-yə qədər məsafə olacaq. Xaricdən çəkilib çevirən nəyi? Radiusu. Onu böyük yerlə işarə edir. Çevir xaricdən isə onun radiusunu böyük yerlə işarə edir. Təsə o deyil, böyük yer. O-C də böyük yerdir. O-A da böyük yerdir. Bax, belə. Aydın oldu. Əgər çevrə üç buzağın daxilə çəkilirsə, onu çevirən halqası üç buzağın hər bir tərəfində nə etməlidir? Toxunmalıdır. Bax, belə olmalıdır. Bax, belə uşaqlar. Aydın oldu. Bəli, bu toxumu. Bə, o B1 olacaq kiçik yer. Ya palada çevirən radius olacaq. O A1 də radius olacaq. O C1 də radius olacaq. Bax, belə. Aydın oldu uşaqlar. Və burada böyük, O-dan B-yə qədər məsafə böyük yer idi. Lap bunu bir qrafdan çəkim, aydın şəkli göstərim. Çevrələ çəkməyəcəm indi. Bax, A, B, C üç bucağı. Dedik ki, bütün tərəflər bərabərdir. A, A, burada A. Bu şəkildə. Bir dənə təpə bucağını oturacağını hündürlüyü indirəm, bunu çəkirəm. B, B, 1. Dedi ki, bu həm nədir? Median, həm də təmbələndə çıxdı bucağı yarı bölür. 30-30 bölür də belə. Oldu mu? Bura, o buradadır da. O-dan yuxarı, O nöqtəsindən B qədər məsafə böyük yer oldu. Böyük yer. O-dan B-1-ə qədər məsafə oldu, kiçik yer. Bula böyük yerlə kiçik yerin cəmi nəyə verəcək? Hündürlüyü, haşı. Yəni, bu üç bucağı nəyə verəcək? Hündürlüyü. Demək, buradan görür ki, haş böyük yerlə kiçik yerin nəyini bərabərdir? Cəmi bərabərdir. İndi burada böyük yerlə kiçik yerin tapılma qaydası var. Onu sizə izah eləmək üçün gələn məsələ danışamış olar. Düz bucaqlı üç bucaqdan. Düz bucaqlı üç bucaqdan danışmamış. Mən böyük yerlə kiçik yeri sizə necə alınmayı göstərə bilməyəcəm. Əslində belə əzbərə deyim, sonra necə alındığını düz bucaqlı üç bucaqdan keçən olsa deyərəm. Təzədən qaydaraq. Böyük yerin düsturu belədir. Böyük yer bərabərdir. A kökü 3 bölünsü 3. Bir də şu olar, böyük yer kiçik yerdən iki dəfə böyükdür. Deyin niyə? Sizə niyə? Çünki nə? Ay, sağ ol. Bu 10 nöqtəsi nədir şu olar? Medianların kəsişmə nöqtəsidir. Deməli, medianlar dedir ki, təpədən başlayaraq kimi bir nisbətini bölünür. Demək, BO məsafəsi, OB1 məsafəsində nədə olacaq? İki dəfə böyük olacaq. BO məsafəsi, BO bərabər olacaq. 2 vurulsun, O, B1-ə.
B o da böyüyür de axı. Düzdür. O B1 de kiçik yerdir. Demek ki vuruzun kiçik yer olacaq. Əla. Biz de burada kiçik yer tapsaq. Məsələn, böyüyür de yerine A kötüs bölünsün 3 yazsa. Kiçik yerdə beraber olacaq. 2'ye bölündür A kötüs bölünsün 6 alınacaq. H da böyüyür de kiçik yerin cəminə bərabərdir. Bunlar toplayandaş olarak. Bunu əzbərə bilirəm mən. Siz de hesabını tapa bilərsiniz. H da beraber olacaq. A kötüs bölünsün 2. Yani burada böyüyür yerine A kötüs bölünsün 3. Kiçik yerin yerine A kötüs bölünsün 6 yazsa. Hesabını toplasaq. Hündürlüğü ne alacaksınız? A kötüs bölünsün 2 alacaksınız. Böyük yerde haradan necə alındığını göstermek için yine deyirəm. Bak burada düz uzak. Aslında deyim burada. Bak bu böyük yeri burada görürsünüz. Bak düz uzak şu uzak görürsünüz burada. A, B, 1, O düz uzak şu uzakında. Bunun belə yüngü var şiddetlik. Bəli. Burada 30 derece ise bu iti uzak burada olacak. 60 derece. Biz de biliriz ki uşaqlar. Düz uzak şu uzaktan azdan uçtan əvvəlki illerden məlumatınız var. 30 derece uzak karşısından kat et. Hipnozu yarsın. Ya buradan görürüz ki, eğer kiçik yer neydi? Yarısıdır. Ya buradan da tapa olur ki, eğer beraber iki vursun eğer. Bəli. 60 derece uzak karşısından kat etdi, 30 derece uzak karşısından kat etdi, kötüs müsün? Ayrıca kötüs müsün beraber. Burada da olacak, eğer kötüs. 30'ın qıvan duran kat etdi, uzun eğer de atı. 60'ın qıvan duran kat etdi, 30'ın qıvan duran kat etdi, kötüs müsün beraber. Eğer kötüs. Və salam. Buradan biz eğeri... İndi bize lazım A'nı ifade edemek. Bu R kök düştü, burada R kök düştü. Düzdür mü? Beraber olacak da bunlar. A da bunların cemine beraber olacak. R kök düştü, R kök düştü cemine neyidir? K kök düz. Bəli. Demek A beraberdir. 2 vurulsun. R kök düz. Düzdür. Demek indi bize lazım ki böyle ifade edemek. Bəli. R de neye beraber? İkisi yer. R bölünsün 2'ye. Getir yazar. A beraber 2 vurulsun. Bu ikisi yerin yerini yazıram ne? R bölünsün 2. Kök düz. Düzdür. İkiler burada etsa gelirmi inşallah? A beraber olur mu? R kök düz. Yine biz tersine yazsak R kök düz beraber A. R de beraber A bölünsün kök düz. Bunun məxrəcini irrasionaldan azal edəcək. Boşmasını vurup bölməklə. Bura gördünüz sənin lövbə. A. Kök düzü vurup bölsək A kök düz. Mərkəzi kök düzü vururam. Nəmdə? Onda R de beraber olacaq. Yuxarıda alınacaq A kök düz. Kötü 9'dan çıxacaq 3. Yani bu, irrasionaldan azad olmuş formasıdır. Kitabda bəzən belə yazırlar. R beraber A bölünsün kötü 3. Sonra şunlar deyir ki, ay məlum, siz yazılmamışsa, siz yazılmışsa A kötü 3 bölünsün. Mən irrasionaldan azad olmuş formasını yazdırmışım sizə. Belə de yazılır, A bölünsün kötü 3 de deyə bilərsiniz, A kötü 3 bölünsün 3 de deyə bilərsiniz. Eynin qiyməti maaşdır. Aydındır. Demək, haradan alındı? Düz uzaqmış uzaqdan. 30 dərəcə uzaq qarşısından kart edin. Hipnozu yarısına bərabərdir. 60 derece uzak karşısında kat et, 30 derece kat edin, kötüs misle beraberdir. Aydındır mı? Bak, bunlar mükemmel bilmeye lazım. Bu kaydalar mükemmel bilmezsiniz ki, siz mesele halinde rahat bir şekilde tətbiq edə bilirsiniz. Devam edelim, keçek danışaq indi, düz uzaqla, şu uzaqla. Düz uzaqla, şu uzaqla danışaq. Hə, indi danışaq, düz uzaqla, şu uzaqla. Düz uzaqla. Üç bucaq. Düz bucaq, üç bucaq neye deyilir? Bir bucağı 90 derece olan üç bucağa düz bucaq, üç bucaq deyilir. Və şəklini çəkirsiniz. Bu da sizə şəkli. A, C, B. Burada 90 derecedir. Uşaqlar, burada düz bucaq, üç bucaq, yəni düz bucaq əmələ getirən tərəflərə deyilər nə deyilər? Kat et, deyilər. Yəni burada düz bucağın tərəflərinə deyilər nə? Kat et. Demek A, C de burada kat etdi. Kat et. B, C de kat etdi. K, T. Oldu. 90 derece buzak karşısında duran taraf en büyük tarafdır burada. Ona deyilir hipidonuz. Deyilene göre bu kat et, hipidonuz. Kat et bilmem ama hipidonuz deyir Pifagor'un şagirdlerin adı olur. Sinus, kosinus, tangens, kotangens Pifagor'un şagirdlerin adları olur deyir. Hele deyirler. Burada ne deyirler? Hipidonuz. Demek bu AB mesafesinde deyirler. Hipotonus. Bence hipotonus şeyler hem de böyük mənasını verir. Görürsünüz Herakl. Var ey Yunanlılarda. Tanıyorsunuz Herakl. Eşitmemişsiniz adını. İndi şu şu Allah eşitmemişsiniz. Ev dünyadan keçmişsiniz şu Allah. Hipotonus, hipo. Böyük mənasında işlenebilir. Babelə. Ya onların efsanesi olur. Yani real olup olmayıp bilmirəm. Belə.
İndi biz danışırıq, düz buzaq şutmuş buzaqda Pifagor teoremindən. Pifagor. Teoremi. A, C, B. Bu AC katedən uzun işarə edək A-nan, BC katedən uzun işarə edək kiçik B-nə. AB hipotenuzun uzunluğunu işarə edək kiçik C-nə. Pifagor deyir ki, düz buzaqmış buzaqda hipotenuzun kvadratı katedlərin kvadrat cəmi bərabərdir. C kvadrat bərabərdir. A kvadrat sürək B kvadratı. Deyirsəz ki, o harada alınır? O inşallah bu düz buzaqmış buzağın katedlərin üzərində kvadratlar qurur və kvadratların sayılarını hesablayır. Və görür ki, bu katedlər üzərində alınan kvadratların sayıları cəmi bu həyatın qanunda hipotenuz üzərində qurulan kvadratın sayısının kvadratın sahasının bərabərdir. Məsələn, bir dənə qrafda düz buzaq şurada çəkim, balaca formada. Belə. Bura dedik A olsun, bura dedik B olsun, bura C. Düzdür. Bu katil üzərində kvadrat quraq. Yəni, bu tərəfə bərabər kvadrat quruz. Kvadratın bütün tərəfə bərabər də axı. Belə. Demək, bunlar 90 dərəcə olacaqdır. Bu əsas düz buzaq şubuzaq bu buradır. Yəni buranı şiddiklik, yəni gözümüzün qabağında olsun. Demək, bu bütün tərəfdə A olacaq. Onun bunun sahəsi olacaq A kvadratı. S bərabər, S1 yazar, bərabərdir. A'nın kvadratı. Kvadratın sahəsi onun bir tərəfinin nəyinə bərabərdir? Kvadratını. Sonra B katil üzərində bir dənə kvadrat qursa, bura 90 dərəcə olacaq belə. Bura B, B, B. Bu kvadratın sahəsi S2 işarə edir, bunun sahəsi tərəfin kvadratı bərabər olacaq. B kvadrat. Bir de bu hipotenuz üzerine kvadrat kursak. Hipotenuz. Böyle. Bunların uzaklığı 90 derece olacak. Ve bütün tarafları C olacak. Çünkü hipotenuzun uzunluğu beraber kvadrat kurulası. Gururuq. Ona göre. Bu da S olsun C kvadratı. Burada o da baxıb görür ki, bunların sahələri cəmi, yəni bu kvadratdan sahələri cəmi hipotenuzun nəyə bərabərdir? Sahəsinə. Daha şəkil çəkmədən, yəni çək, yəni S üs bərabər olacaq hipotenuz üzərində qurulan kvadratın sahəsi katilər üzərində qurulan kvadratdan sahəsinin cəmi bərabərdir. Ona C kvadrat bərabər olacaq A kvadrat üstəyə B kvadrat. Və ümumiləşdirək deyir ki, düz buzaqmış buzaqda hipotenuzun kvadratı katilərin kvadrat cəmi bərabərdir. Yəni o kvadratlar haradan alınır? Buradakı kvadratlardan alınır. Yəni düsturuna haradan alınır siz zərədir. Məlumat üçün dedim. Yəni böyük bir əhəmiyyəti yoxdur. Aydındır? Yəqin ki, fikrimi izah edə bilmisə. Düz buzaqmış buzaqmış olurlar. Bu iti buzaqların cəmi, mən bura alfa yazsam, bura beta yazsam, və həmişə 90 dərəcə bərabər. Deyim, niyə? Çünki üç buzaqın daxil buzaqların cəmi 180 dərəcə daxil. 180-dən 90 çıxsa nə qalacaq? 90. Onda alfa beta cəminə nə düşəcək? 90 dərəcə. Ay sağ. Məsələn, bura 15 dərəcədirsə, bura olacaq 75 dərəcə. Məsəl üçün. Aydındır. Belə. Davam edək uşaqlar. Düz buzaqmış buzaqda biz danışacaq. İndi nədən? Pifagor teoremindən danışdıqdan sonra danışmalıyıq onun hündürlüyündən, medianından. Düz buzaq, birinci medianından danışaq. Düz buzaqmış buzaq uşaqlar. Düz buzaq təpəsindən hipotenuzdan çəkilmiş median elə hipotenuzun yarısına bərabər. Bəli. C buraya yazım M. Median bilir ki, çəkil tərəf nə edir? Yarıdır. Bu median özü də hipotenuzun yarısına bərabər olur. Sizin bərabər olsun, sizin ixtiyar olsun. Fərq eləməz. İxtiyar da olsa olar, eyni şeydir. Fərq eləməz. Ümumiyyətlə, düz buzağın şüxuzağın, düz buzaq təpəsindən hipotenuzdan çəkilmiş median hipotenuzun nəyinə bərabərdir? Yarısına bərabərdir. Bu median uzunluğu M isə burada olacaq M, burada olacaq M. Bunda hipotenuz C bərabər olacaq 2M. Bəli. Bunu mütləq şəkildə. Necə? Bəli. Bunlar bərabər olmuş buzaq olacaqlar. Hələ qutarmamışam düz buzaq olmuş buzaqdan. Davam edək. Amma növfən sələ gəlsə var sonra. Hə. Deməli uşaqlar, biz danışaq indi Pifagor üstlüklərindən. Pifagor üstlüklər nə deyilir? Bunlar misil şubuzaqlar deyirlər.
Əgər düzbucaqlı bucağın tərəfləri natural ətrafı olarsa, yəni tam ətrafı olarsa, kəsirsiz olarsa, belə üçbucaqlar, düzbucaqlı bucaqlar deyirlər, Misir üçbucaqları ya da Pifagor üçlükləri deyirlər belə. Bax, məsələn, hansı üçbucaqlar? Yəni düzbucaqlı bucaq çəkim. Məsələn, bura olsun 5, bura olacaq 12, bura olacaq 13. Niyə? 12 kvadratı 5-in kvadratı ilə 12-in kvadratı nəyə bərabərdir? Cəminə. 25, 144. Toplayanda 169 edir. 12 kvadrat neçə edir? 169. Gördünüz, tərəfləri natural ədədlər oldu. Kəsir yoxdur. Tam deyə. Sonra 6, 8, 13 bucağı var. 10 kvadrat bərabərdir. 6-in kvadratı üstəgələk 8-in kvadratı. Sonra bu əzbər bilmək lazımdır. Çünki məsələn, həllində əzbər biləmizə, sən orada xeyli qabağa düşürsən. Əgər sən 8 saat fikirləşincə, yanındakı çoxdan yazıb sorar. Sonra, deyil, 15, 20, 25 üçbucaq. 25-in kvadrat bərabərdir. 20-in kvadratı üstə girək, 15-in kvadratı. Bu 400 edir, bu da 225, toplayanda 625 edir. 25-in kvadratını alırsınız. Sonra AS də var. Necə? 3, 4, 5 yazmışam. 3, 4, 5 yazmamışam. Düzdür. Yoxdur. 3, 4, 5. Doğru. 5-in kvadrat bərabərdir. 3-ün kvadratı üstə gələk. 4-ün kvadratı. 9, 16, 25 edib. 5-in kvadratı olur 25. Elə bilim ki, 3, 4, 5 yazmışam. Fikrimdən sıxı ki, yazmamışam. Sonra AS də var. 17 ilə bağlı var. 5, 12, 17. 5, 12, 17. Və 17-nin kvadrat bərabərdir. 5-in kvadratı üstə girək. 12-nin kvadratı. 5-in kvadratı 25-i. Necə? 17-də. Yox, 5, 12, 17. Bir dəqiqə bir şey olalım. 12-nin kvadratı neçə edir? 144. 289. 289, 5, 12, 15, 17. 12, 15, 17, üzr istəyirəm. 12, 15, 17. 12, 15, 17 olur mu? 289 edir. Eləmirəm, bir dəqiqə neçə edir? 15, 8, 17. 15, 8, 17, üzr istəyirəm. 15, 8, 17. 15, 8, 17. 15-in kvadratı 225 edir, bəli. Bu da 60-dır, toplayanda 289, düzdür, düzdür. Əlavə. 15, 8, 15, 17. Əla. Burada həmişə görürsünüz, böyük tərəfə hara yazırıq? Hipnoza. Və s. belə. Əsas bu işlənilə bunlardır. Bunlar bilsəniz, bizə bəs edir. İndi danışırıq uşaqlar. Düzbucaqlı üçbucaqda 30 dərəcəli və 60 dərəcəli bucaqla bağlı xasələrdən. Bundan danışaq. Hə. Deməli uşaqlar, düzbucaqlı üçbucaqda belə bir xasələr var, məşhur xasələr. Bunu bilməyiniz şərtdir. Çünki məsələ həllində sizi çox irəli salacaq. A, C, B. Buraya yazar 30 dərəcə. Əgər düz bucaqlı üçbucağın bir bucağı 30 dərəcəsə, avtomatik digər bucağı olacaq neçə dərəcə? 60 dərəcə. Belə bir xassə var ki, 30 dərəcə bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. Məsələn, bura A-sa, hipotenuz C bərabər olacaq 2A-ya. Yəni 2 dəfə böyük olacaq. 60 dərəcə bucaq qarşısında katetdə 30 dərəcə duran katetin kötüsüsü bərabərdir. Yəni, bura A-sa, 60-ı qıvan duran katetdə bunun kötüs misli. Yəni, kötüsü burasız. A kötüs. Oldu. Məsələn, belə düzbucaqlı üçbucaq verəcək, məsəl üçün. Yazacaq A, C, B düzbucaqlı üçbucaq. Hipotenuzun uzunluğu verəcək, tutaq ki, 20. Deyəcək ki, A-nı B-yi tap. A bərabər sual işarəsi, B bərabər sual işarəsi. Və təbii ki, deyəcək ki, bura 30 dərəcədir. Deməli, uşaq, siz də bilirsiniz ki, bura 30 dərəcədirsə, deməli, 30 dərəcə bucaq qarşısında nəyə bərabərdir? Hipotenuzun yarısına. Deməli, bura olacaq neçə? 10. B-ni tapdıq 10. Deməli, bura olacaq 60 dərəcə. Çünki iti bucaqların cəmi 90 dərəcədir axı. 60-ın qalan duran katetdə 30-ın qalan duran katetin kötüsünsə bərabər. Bu da olacaq 10 kötüsü. Və salam. Filmin sonu. Çətin bir şey var. Sadəcə əzbərəmə lazım. Əzbərə bilmirsənsə, problemlər yaşayacaqsan. Problem yaşamaq istəmirsənsə, öyrən. Düzbucaqlı üçbucaqda danışırıq uşaqlar. İndi nədən? Bax, proyeksiyadan danışmalıyıq. Katetlərin hipotenuz üzərindəki proyeksiyasından. Bir də hündürlükdən danışmalıyıq. Onun üçün lütfən səliqəyə salmalıyıq yenə.
Ha, kulağısın. Düz buzağı, şu buzağı gəlin, təpəsəcə forma çəkək. Hipnozu altdan çəksək, hər şey görəcəksiniz. Bak, belə çəkək. Belə. A, S, B. Düz buzağı təpəsini buradan qeyd edirəm uşaqlar. 90 dərəcə buradadır. Oldu. Düz buzağı təpəsindən hipnozu hündürə indirirəm. Bu olsun C, H. Bu onun hündürlüyüdür. Bu hündürlüyü de kiçik H'dan işaret edilir adeta. Bu KT'den uzun olsun A, bu KT'den uzun olsun B. Aydın məsələdir ki, bu AB'de ne olacak? 90 dərəcə buzağa qarşı duran tərəfə ne deyirlər? Hipnozdur. Yani burada işaret edirik A'dan C. A, H'a yazıq M, H'b'ye yazıq N. Bəli, belə bir düstur var ki, uşaqlar. Düz buzağı çıxı buzağda hipnozu çəkilmiş hündürlüyün kvadratı hipnozun bölündüyü hissələrin hasına bərabərdir. Bunu əzbər bilmək lazımdır. H kvadrat bərabərdir, M vurulsun N. Deyirsiniz ki, mən bu düstur harda alınır? Bu düstur uşaqlar oxşarlıqda alınır. Bax, bu üç buzağdan bu üç buzaq, bir də iki üç buzaq. Bunlar bir-birindən oxşarlıq. İnşallah oxşarlıq keçəndirsə, mənə yadıma salarsınız. Deyirsiniz ki, mən düz buzağı üç buzaqda hündürlüyün kvadratının hipnozun bölündüyü hissələrin hasilərinin bərabər olmasını bizə ispat edə bilərsinizmi? O düsturu bizə çıxara bilərsinizmi? Demişdiniz ki, oxşarlıq keçəndə eləyərik. Mənə yadıma salın, mənim gözüm düşsə. Sizə cavab verərəm. İndi oxşarlıq bilmədiyiniz üçün, oxşarlıq lazım olmadığı üçün demirəm. Sadəcə bu düsturu əzbər bilsəniz, bəs edirsiniz. H kvadrat bərabər oldu M vurusu ilə. Bir düstura belə ki, hündürlük hipnozun hasili H vurusu ilə bərabər K ilə hasilinə. Bu da sahədə alınır. Düz buzağı, şu buzağın sahəsi K ilə hasilinin yarısına bərabərdir. Bir de hündürlük hipnozun hasilinin yarısına bərabərdir. O da ikilə ixtisaf ayırırsınız. H vurusu ilə bərabər olur A vurusun B'ye. Aydındır. İkincisi, burada proyeksiya var. Proyeksiya ne demek? Şöyle, kölge demek. Proyeksiya. Bizim de tercümede kölge demekti. Kölge. Elə bir ki, bak bu divardır. SH var, hündürlük. Divard, ağız direği veya direk. Şalban mı? Şalban başına çıkıp orada iş verirsin. Top bağlayırsın, nesil etsin. Ne lazımdır? Şurada mısın? Bilirsin. Asilə nərdivan. Görürsün. Nərdivan bu dirəyi neyə misən? Söykəmisən daha. Elə bir günəş də buradan yuxarıdan işıq saçır. Zenitdə günəş. Zenit bilirsin nədir? Zenit nədir bəyin? Zenit. Yəni, bak zirvədə də ucu. Bəli. Ən yüksək. Elə bir başın üstündə gün vurub başa deşir elə bir şey. Çölcən nə görürsən? Çölcən altına düşür. Ayağın altına. Yəni, perikoz vurmur da görürsən. Nərdivanın üstündə günəş vursa, kölgə sarı düşəcək. Altına, bura düşəcək. Aha. O perikozdur bak, dişini dayanmıyor. Biz yer səhətində perikozlar bile dayanırız. Da düzdür. Ama nərdivan böyrüsü dayanan bakar. Böyrüsü dayandığı için yanlış da dayanır. Kölgesi onun altına düşürsək. Torpağın üstü düşürür. Demek bu A katedinin kölgesi kimdir? AH. AH bu neydi? Proyeksiyasıdır. Demek A katedinin proyeksiyası nedir? M. Kölgesi yani. Bu da B'dir nərdivan. O biraz uzun nərdivan olur. Uzun olduğu için biraz uzun uzadık koymuş. Ta ki yola geri çatsın. Bunun kölgəsində bu da günəş saçır da həm də. Burada bir başqa günəş çıxıbdır. Çox ola bilir günəş. Yəni bu başqa bir zamandır yenə bir şey. Bu da günəşdə bunun altına vuracaq da. Demək bu nərdivanın kölgəsi hara düşəcək? HB-yə. Bunu işarələmiş ki N. Və burada belə düstur peyda olur ki A-nın kvadratı ya A katedinin kvadratı bərabərdir özün kölgəsi, yəni M. Vurulsun nə? Hipnoz C. Bunu mükəmməl öyrənim. O da elə oxşarlıqda dağılır. B kvadratı bərabər olacaq. M vurulsun nə? C. Bütöv hipnoz. Orada C-nin yerinə M plus N yazıblar. Bilirəm, kitabdan gözünüz aktarır. C-nin yerinə yazıblar M plus N. Elə mi? Yoxsa tapamamış elə. Taparsın, baksan. Yəni belə yazıblar kitabda. A kvadrat bərabər M vurulsun, M plus N, bütöv uzundur. B kvadrat bərabərdir, M vurulsun, M plus N. M üstəki deyil. Belə. Oldu uşaqlar. Bu düstura bilsəniz, xeyir tapacaqsınız. Bilməsəniz, heç nə. Apar tuğda. Bu düstura bilmək yaxşı şərtdir. Hansı düsturları? H kvadrat bərabər M, H C bərabər A vurulsun B, A kvadrat bərabər M vurulsun C, yəni bu düsturları. Bir də belə düstur var, oraya çox istifadə olunur. Bir bölünsün H kvadratı bərabərdir. Bir bölünsün A kvadratı üstə girək, bir bölünsün B kvadratı. Amma ən çox istifadə olunan bunlardır. Mənə deyəcəklərim hələ ki bu qədər. Amma qutarmamışam, davam edirəm. Keçən növbəti qaydalara.
Uşaqlar, indi danışırıq düz buzağın, üst buzağın daxilini və xarici çəkili çevirilən radiuslarını. Düz buzağın, üst buzağın xarici çevrili çəkilibsə əgər, onu çevirən mərkəzi hipotenuzun düz ortasına düşür. Bak burada düşür, hipotenuzun ortasına çevirən mərkəzi. Necə? Hə. Biz də bilirik ki, inşallah kesəcəyik. Mərkəzdən kesən mətələr nə deyirlər? Diametr. Diametr radiusun ikimizinə bərabər. Demək, çevrə xaricdə olanda çevrənin radiusunun böyük yerini işarət edirlər. Bura O yazsa, O da erdi, bura da erdi. Bu bütöv uzunluqda biz bilirik ki, düz buzağın şu buzağın nə idi? Hipotenuzdur. Demək, böyük yer bərabərdir hipotenuzun yarısından, C bölünsün 2-yə. Deməli, düz buzağın şu buzağın xaricdə çevirəcəksəz, çevrənin radiusu hipotenuzun yarısından bərabər olacaq. Burada AB düz buzağın şu buzağın hipotenuzudur, çevrənin də diametridir. Aydındır mı? Əgər düz buzağın şu buzağın daxilində çevir çəkilirsə, onu çevirənin halqası üç buzağın hər bir tərəfində toxunmalıdır. Belə olacaq. Birinci çevirəni çəkirik. O xaricində düz buzağın şu buzağ. Elə çəkək ki, tərəflər toxunsun. 90 dərəcə. Bura sfrakalya. Sfrakalya bilmədiyi elektro qutardır. A, C, B. Bura yazaq M, N, K. Bunlar toxunma nöqtələridir. Çevrə mərkəzi buradan qeyd edəsəm uşaqlar. O. Bax, bunlar radiuslardır. Biz də bilirik ki, radius toxunma nöqtəsində toxunanı nədir? Perpendikulyar. Perpendikulyar. Bunu da keçən 1997-ci illərdə zədə keçmişdik. Burada 90 dərəcə olacaq. Buna çəksək, bu da 90 dərəcə olacaq. Bunlar hamısı nədir? Radiusdur. Yəni çevrə daxilində olduğu üçün radiusu kiçik yerinə işarət edirik. Aydın oldu. Yenə buranın katinin uzunluğu bura olsun A, bura olsun B, bura olsun sizin xətrinizə C. Və kiçik yerin düsturu belədir. Kiçik yerdə bərabərdir. A üstə gələk B, çıx C, bölünsün 2. Bu düsturu da zəhmət olmasa əzbərləyin. Xeyir tapasınız. Məsələn, birisində katinin uzunluğuna verəcək, bronzu verəcək, yerini qoyub hesablayacaq. Məsələn, bura 3-dür, məsələn. Bura 4-dür, bura 5-dir. Deyəcə, kiçik yer tap, 5-dən. 3 plus 4, çıx 5, bölünsün 2. Bu da 2 bölə 2, bu da olacaq 1. Bu qədər sadə. Düsturu biləndən sonra kim yazmamış ki, hamı yazarlar. Əsas düstura bilmək. Uşaqlar, indi biz danışırıq. Bərabər yanında düz buzaq, üç buzaqdan. Bərabər yanında düz buzaq, üç buzaq, o üç buzaq deyirlər ki, onun katedləri bərabərdir. Yəni, katedlərə bərabər olan düz buzaqlı üç buzağa bərabər yanında düz buzaq, üç buzaq deyilir. A, C, B. Katedlə bərabərdirsə, yəni bura A-ya bərabərdirsə, demək bura da A-ya bərabərdir. Hipotenuzu C. Onda bu iti buzaqlar 45-45 dərəcə olacaq. Bərabər yanında düz buzaq, üç buzaq, üç olar. Bucaqları, yəni iti bucaqları həmişə 45-45 olur. Belə bir qayda var ki, bərabərin düz bucaqlı şu bucaqda. Bərabərin düz bucaqlı şu bucağın hipotenuzu katedin birinin uzunluğundan kökə 2 dəfə böyükdür. Yəni C bərabər olacaq A kökə 2-yə. Deyirsiniz ki, bu harda alınır? Pifaqot yerindən. C kvadrat bərabərdir, A kvadrat üstə gələ B kvadrat. Düzdür, hipotenuzun kvadratı katedin kvadrat cəmi bərabərdir. C kvadrat bərabərdir. 2A kvadratı. Bu kvadrat bu tərəfə keçəndə sağ tərəf 2-ci zərərin kökün altına girir. C bərabər olur kvadrat kök altında 2A kvadrat. A kvadratı bu kökün dərəcə 2 ixtisə gedən kimi A çıxır çölə. Amma 2 qalır çərdə, kök 2. C bərabər olur 6 kök 2. Həmişə bu epizodu yaşamayasınız deyə, bu icra eləməyəsiniz deyə elə qayda çıxarırlar ki, bərabər yanına düz bucaqlı 3 bucaqda hipotenuz, hipotenuzun uzunluğu katedin birinin uzunluğundan köydəki dəvə nədir? Böyükdür. Aydındır. Belə. Sonra burada düz buzağın şu buzağın bizi yenə hündürlüyü çəkisə, bərabər yanına. Bura baxın. A, C, B. Düz buzağın təpəsindən hipotenuzun hündürlüyü yenirik. Katedlə bərabərdir. A, A. Hipotenuzun C. Buraya yazaq M. Bu bərabər yanına şu buzağda. Bərabər yanına şu buzağda demişdi ki, təpə bucaqda oturacaq endirmiş hündürlük həm median, hə
həm təmirləndir. Onda bu buranı yarı böləcək. Təmirlə olduğu üçün çıxdı bucağı yarı böləcək. 45, 45 yarı böləcək. Bu da bərabər olduğu üçün bura 45-45 idi. Bunu əvvəzən bilirdik. 45-45 idi. Deməli, biz də bilirik ki, bu mediansa, median hipotenuzun nəyə bərabərdir? Yarısına. Bəli. Deməli, bura C-dirsə, bura da C bölünsün 2 olacaq. Bura da C bölünsün 2 olacaq. Bu median uzunluğu olacaq C bölünsün 2. Çətin deyil ki? Məncə də çətin deyil. Rahatdır. Davam edirik. Elə danışaq şolar. Nədən danışırıq? Bu deməli, bu özünü həm hündürlük kimi aparır, həm median kimi aparır, həm təmirlə kimi aparır. Bunlar bir səs bəs edir. Danışırıq trigonometri nisbətlərdən. Uşaqlar, deməli nədən danışırıq trigonometri nisbətlərdən. Bir dənə düz bucaq, xoş bucaq çəkirik. A, C, B. Bura yazıq olsun A, bura B, bura da olsun C. Bura yazıq alfa bucağı, bura yazıq beta bucağı. Trigonometri nisbətlər nətərdir? Burada danışacaq 4 dənə funksiyanın nisbətlərindən. Sinus, kosinus, tangens, kotangens. Sinus belə yazırlar. Sinusu şolar, qısa olaraq belə yazırlar. Sin yazırlar. Kosinusu, kosinusu. Qısa olaraq cos yazırlar belə. Kos. Tangensi, tangens. Əvvəl tg yazırlar, indi tan yazırlar. Tan. Oldu, əvvəl tg idi, bəli. Kotangens də, kotan, cins. Yazılar kod yazılar belə. Kod. Aydındır. Və salam. Alfa bucağın sinusu nəyə bərabərdir? Sin alfa yazılar belə. Alfa bucağın sinusu, alfa bucağın qarşısında duran katetin hipotenuzun nisbətinə bərabərdir. Yəni, qarşıdakı katet, qarşıdakı katet bölünsün nə? Hipotenuz. Alfa bucağın qarşısında duran katet B-dir. Hipotenuz nədir? C-dir. B bölünsün C olacaq. Eyni zamanda beta bucağın sinusunu tapa bilərik. O da sinus beta nəyə bərabər olacaq? Beta bucağın qarşısındakı katetin A-nın C-yə nisbəti, hipotenuza nisbəti. Bu düstur əsasən. A bölünsün C. Keçirik kosinus alfaya. Kos alfa. Alfa bucağın kosinusu alfa bucağın bitişik katetin hipotenuzun nisbətinə bərabərdir. Bitişik. Katet bölünsün hipotenuz. Hipotenuz. Alfa bucağın bitişik katet, alfa bitişik katet A. Görürsünüz, ona bitişik. A'nın neyə nisbəti? C-yə nisbəti. Hipotenuz da C-yə nisbəti. Onda kosinus beta nəyə bərabər olacaq? Beta bucağın bitişik katetdə B olacaq. B-nin C-yə nisbəti. Sonra tangens alfa. Tan alfasıdır. Alfa bucağın tangensi də alfa bucağın qarşısındakı katetin bitişik katetin nisbətinə bərabərdir. Yəni qarşıdakı katet bölünsün bitişik katet. Şurada qarşıdakı katet nədir alfa bucağında? B. Bitişik katet nədir? A. Deməli B-nin A-ya nisbətinə bərabərdir. Oldu. Gəldik kotangens alfaya. Kot alfa. Bunu yazmadım. Lega. Deməli, tangens beta də bərabər olacaq. Beta bucağın qarşısında duran katet A-dır. Bitişik katet də B. A-nın B-yə nisbəti. Kotangens alfa. Tangensin tərsidir. Bitişik katet yuxarıda olur. Bitişik katet bölünsün qarşıdakı katet. Aydındır. Yəni, bu B bölünsün A-dırsa, bu olur B-də A. Həqiqətən, alfa bucağın kotangensi bitişik katetin B-yə nisbət. Qarşıdakı katetin nisbət. Onda kotangens beta də bərabər olacaq. Beta bucağın qarşısında, beta bucağın bitişik katetin qarşıdakı katetin nisbət. Bəli, B bölünsün A-ya. Və sıl. Bunları əzbər bilmək lazımdır. Əzrə bilsəniz sizin, bir məsələni seçdim. Elə mən dedim, elə qaldı izahda. Öyrənməlisiniz. Onu gördünüz, əzbərə demək.
Demem ki, nəyə səsə sanılır. Yəni, əzbər olan şey. Sizə belə suallar düşə bilər çoxlar. Necə suallar düşə? Deyək ki, sual yazın nəqli özlüyün. Ya da belə deyim də, taş belə bir bərabər almış bıçaq verər. Belə bərabər almış bıçaq. A, B, C. Amma burada bərabər tərəflər A, B tərəfindən B, C tərəfdir. Bu, A, B ilə B, C bir-birinə bərabərdir. Deyəcək ki, A, B, B, C bərabər. Bərabər almış bıçaq. Yazar ki, tangens bıçaq A bərabərdir. 403 oldu. Tangens bıçaq 403 yazar. Deyək ki, 403 yazdım. Bir dəqiqə. Bir dəqiqə fikrimi toparlamış olar gözüm. Uşaqlar, elə belə deyil. Tangens bıçağı bərabər olsun 4-3. Deyəcək ki, tangens bıçağı seni tap. Bıçağı seni tap. Bərabər soğuk şəxs. Siz nə edirsiniz? Bərabər almış bıçağı görəndə. Tangens ilə zaten söhbət gedirsə, bilin ki, burada. Tangens deməz, lap deyək ki, sinus bıçağı seni tap deyər. Sinus olsun. Nə fərq var? Tangens verir, deyək sinus bıçağı seni tap. Burada tangens sinus söhbəti varsa, demək burada söhbət nə gedir? Trigonometri nisbətlə. Trigonometri nisbətlə harada əmələ gəlir? Düz bucaq bu zaten. Burada hansı bucaqlar adı çəkilir? A bucağın da S bucağı. Hansı bucaqlar adı çəkilirsə, o bucaqlar dəyilir, toxunmuruq. Yəni, hündürü çəkmək lazımdır. Burada düz bucaq, şu bucaq yaratmaq üçün hündürü endirməliyik. Hündürü elə bir təpə bucaqdan endirməliyik ki, bunlardan olmasın. Demək, yerdə qaldı nə? B. Biz də bir de ki, bərabər olmuş bucaqda, təpə bucaqda aşağı indirmiş hündürlük, həm mediandır, həm də təmbələndir. Çıxdı bucağı, yer verir. Bir de oturacak bitki buzağla beraber de bunu bilirdik biz. Beraber almış buzağı olursun. Neyse. Demek ki, tangens buzağın neyine nisbət idi? Bu düz buzağı şu buzağı görürsünüz. A, M, B. Bəli. Qarşıdakı katet bölünsün, bitki katet. Demek ki, tangens buzağı A beraber A buzağın tangensi qarşıdakı katet. Yani B, M bölünsün. Ne deyil? A, M. O da beraber neyə? 4-3-ə. Düzdür. Qarşı-qarşıya götürəndə deyir ki, mütənasibdə misal x olsun, ona b-m bərabər olacaq. 3x-ə, a-m da olacaq neçə? 4x. Buraya yazırıq 3x, buraya yazırıq 4x. Ona pifagor terminə görə bura olacaq mı 5x? Və ya yazmışdır da 3, 4, 5, 3, 3, pifagor üçlükləri. Bura 5x-sə, buraya da olacaq mı 5x? Bərabər dək bura. Bura 4x olacaq mı? Ona buranın bütün uzunluğu neçə olacaq? 8x. Ora bizə lazım neyə dəsə yazdım. Bizə lazımdır sinus bucaqsı. Yəni, bu bucağın sinusu. Sinus da nəyə nisbətli idi? Bəli. Düz bucaq, şu bucaqda, iti bucağın sinusu qarşıdakı katetin hipnozu nisbətlidir. Yəni, 3x bölünsün, 5x, o da ixtisal yerdə qalada 5x, laf belə olunca sıyacaq, olacaq 0,6. Aydınlı, laf belə suallar qarşınıza çıxacaq. Görürsəniz ki, trigonometri nisbətlə söhbət gedir, orada hündür çəkərək, elə yerdən çəkirsiniz ki, bu təpələr iştirak eləməsin orada. Düz bucağı, şu bucağı yaradırsınız, sonra orada bu trigonometri nisbətləri tətbiq edirsiniz. Məncə çətin bir şey olmaz. Hə? Olmaz. Şu anda bununla da biz üç bucaqla mövzusuna yekun veririk. Bu, qeydim ki, 9-cu sinif səviyyəsidir. Deyəsiz ki, mənim nə sinusla teoremini, nə kosinusla teoremini danışmamışsınız. Bunu əvvəlki illərdə 11 sinifləri çəkmişəm, oradan girib baxa bilərsiniz. 9 sinif səviyyəsi bitdi. Bir də uşaqlar, düz bucaqlı şu bucaqda bir şey deyib, hündürlüklə təmbəl arasında qalan bucağın tapılması var, hündürlüklə median arasında qalan bucağın tapılması var. Onu deyə belə bitirək, tam bitirməyək. Gözləyin. Uşaqlar, məsələn üçün belə suallar düşəcək. Belə düz bucaqlı şu bucaq təpəsi çəkəcək bu formada. Bu sizin düz bucaqlı şu bucağınız. Oldu. A, C, B. Bura düz bucaq təpəsi. Bu düz bucaq təpəsindən bir dəfə hündürlüyə endirəcək. Eşitsiniz mənim? Öndürlük. Bu CH. Bu öndürlük H yazsa, kiçik H. Bilən median çəkəcək tutar ki. Median. Median da bilir ki, çəki tərəfə nə edir? Yarbıdır. Yəni, AM məsafəsi M-in məsafəsi nədir? Bərabərdir. Yarbıdır üçün. Deyəcək ki, burada medianın kiçik M hərfini işarə edək. Öndürlük və median arasında qalan bucağı su tapıb deyəcək. Buraya yazıram X. Və şərt qoyacaq ki, iti bucaqların biri, məsəl üçün deyirəm, 75 dərəcə olarsa, düz bucaq, şu bucaq, nisə ki,
eti buzaldan 75 derece olarsa, deyəcək ki, hündürlük və median arasında qalan buzaldan. Bunun düsturu var. Düstur budur ki, hündürlük və median arasında qalan buzaq, bu düz buzalmış buzağın eti buzaldan fərqli bərabərdir. Bu 75 derecesi eti buzaldan 90 derecedir. Axı, burası 15 derece. Onda x bərabər olacaq, 75 derece çıxılsın, 15 derece. Olacaq isə 60 derece. Bu et haradan alındırsa, maraqlıdırsa, buyurun izleyin. Demek ne edecek? Biz bilirik ki, düz buzağı şu buzağda hipnozda çekmiş meydan uzunluğu ile hipnozun yarısına beraberdir. Bura bir xat bir xat koymuşsa, bura bir xat koymalıyım. Demek bu AMC 3 buzağı beraber yanlı oldu. Çünkü AM tarafıyla MC tarafı birbirine değil, beraber. Beraber yanlış buzağında dedi ki, beraber olmayan üçüncü tarafı namlanır, oturacak. Ve oturacak iki buzağla beraber. Bura 15 derece ise, demek ki, bura nedir? 15 derece. Geldi bura. CHB düz buzağı şu buzağına. Bu düz buzağı şu buzağının iti buzağının cəmi derece olmalıdır? 90 derece. 90'a 75 sana kalacak? 15. Ve bu düz buzağ təpəsi 3 hissiyə bölünür baxı. Demek 3 hissiyənin cəmi derece olmalıdır? 90 derece. Demek 15 derece üstüne girer. 2 üstüne girer 15 derece beraberdir 90 derece. İkisi beraber 60 derece. Ama bu izahdır. Düsturu həllemək istəyirsən isə, hündürlük median arasında qalan buzağ neyə bərabərdir? İti buzağların fərqinə. Böyükdən kiçik çıxıb yazasınız. Yox, belə yazmaq istəyirsən isə, belə canlı əncək edəsin. Bir də var, hündürlük ilə təmbirlərin arasında qalan buzağ. Onu deyim isə, bir şəkli çəkək. Tutar ki, A, C, B, düz buzağ şu buzağdır, 90 dərəcə. Düz buzağ təpəsindən oturacaq bir hündürlüyə edirik, H, böyük H. Bir de təmbirlər çəkir. Təmbirlər ne edir? Çıxdığı buzağa yer bölür. Buraya yazar T. Bu da təmbirlər kiçik el həmişədir. Və bu 90 yer böləndə 45-45 düşəcək. Nəsə, bu təmbirləndir. Yəni, ST təmbirləndir. Tən böləndir. Deyəcək ki, hündür ilə təmbirlər arasında qalan buzağa. Tamam. Buraya yazar X. Tutak ki, bu buzağa verəcək. Məsəl üçün. Sizin xətinizi yazın. Necə yazar? 70 dərəcə. Deyəcək ki, düz buzağın, şu buzağın, iti buzağların fərqi 70 dərəcə olarsa, iti buzağların biri 70 dərəcə olarsa, hündürlük ilə təmbirlərin arasında qalan buzaq var. Bura 70 dərəcəsi, bura neçə dərəcə olacaq? 20 dərəcəsi. Çünki iti buzağların cəmi 90 olmalı. Onda x-ə bərabər olacaq, bunlar fərqin yarısı. Düstur belədir. 25 dərəcə. Aydınlığında düsturla. Hündürlük ilə meydan arasında qalan buzaq, iti buzağların fərqinin bərabərdir. Hündürlük ilə təmbirlərin arasında qalan buzaq. İti buzağın fərqi nəyə bərabərdir? Yarısına. Desəniz ki, mən bəs bu haradan alınıb, buyurun, qulasın. Deməli uşaqlar, təmbirlən çıxdı buzağı nəyir? Yarı bölür. Bu, CT təmbirlənsə, yəni bura 90 dərəcə yarı bölürsə, bura olacaq 45 dərəcə, düzdür. Ona bu buzaqdır, pütöv olar, pütöv olar. Bax, buradan bura da buzaq olacaq isə 45 dərəcə. Bu ikisi biraz aşağıdan yazsaq, küsdürlə qarışmasın. Pütöv buzaq olacaq 45 dərəcə, düzdür mü? Bəli. Burada 3 buzaq alınır. Bu üç bucağın fikir verirsiniz. Bu bucaq, ATS üç bucağında bu bucaq, bu üç bucağın neydi? Xarici bucağıdır. Üç bucağın bir xarici bucağı, ona qovuşu olmayan daxil bucaqlar neyle bərabərdir? Cəmi bərabərdir. 40 ilə 25-in cəmi neçə olacaq? 65 dərəcə. Düzdür. Bura 90 dərəcə olacaq. Demək, THC necə üç bucaqdır? Düz bucağı üç bucaqdır. Düz bucağı üç bucağın iti bucağın cəmi neçə dərəcədir? 90 dərəcə. Buranın x yazmışam yuxarıda üçüncü. Buraya yazalım x. Düzdür. X'e 65'in cəmi ne olacak? 90 derece. X üstüne gelir 65 derece beraberdir. 90 derece. X'e beraberdir. 90-65 sana kalacak? 25 derece. Bir de iş dışı üstü yanınıza çıksa, böyle yazarsınız. Böyle. Menden bu kadar. İnşallah ki video izah sizin için yararlı olacak. Siz de eğer videonu beğendinizsə güzel yorumlar yazmağı, kanala abone olmağı unutmazsınız. Sağ olun.